öncə onda nəzərinizə çatdıraq ki, kanalımız erməni dığaları tərəfindən şikayət olunur. Bizə dəstək üçün kanalımıza abunə olub videonu bəyənib və şərh yazmağı unutmayın. Azərbaycan ordusu Ağdərə istiqamətində irəliləməyə davam edir. Bu barədə məlumat Rusiya Müdafiə Nazirliyinin rəsmi bülletenində yer alıb. Məlumata görə Tərtər rayonunun Yarımca kəndi ərazisində Azərbaycan ordusunun irəliləməsi qeydə alınıb. Xatırladaq ki, daha əvvəl yayılan məlumatlarda da ordumuzun Ağdərə yüksəklikləri istiqamətində irəlilədiyi qeyd edilirdi. Məlumata əsasən, ötən ilin aprelindən indiyədək təkcə Ağdərəyə gedən yolda bir güllə belə atılmadan qanunsuz silahlı dəstələrin təxminən 13 postu boşaldılıb.